Törəmənin hesablanması qaydasından danışacağıq yalnız. Bax, törəmə funksiyanın törəməsi. Sonra gələcək bizdə funksiyanın törəməsinin mənası, bax yazıb burada, həndəsi mənası, toxunan tənlim. Bunlar növbəti dərslərimizdə keçəcəyik ki, hansı ki, funksiyaları törəmə vasitəsilə araşdıracağıq. İlkin mövzumuz isə törəmə ilə tanışlıq dərsidir. Törəmə ilə tanışlıq dərsidir. Törəmə ilə tanış olmamışdan qabaq, birinci növbədə funksiyanın kəsilməzliyi anlayışı var bizdə. Funksiyanın kəsilməzliyi. Funksiyanın kəsilməzliyi anlayışı nədir? Funksiyanın nöqtədə kəsilməzliyi. Funksiya, məsələn, sənin üçün bir nümunə görsədim, elə nümunə üzərinə izah edeyim. Tutaq ki, funksiya var ki, belədir. Məsələn, A-dan başlayır B-yə kimi. Bir də funksiya var ki, məsələn, tutaq ki, belədir. Gəldi belə, sonra getdi belə. Bura A-dır. Bura B-dir. Bura da olsun C. Baxın, birinci funksiya A-dan B-yə qədər kəsilməzdir. Yəni, kəsilməzdir, o deməkdir ki, qırılmır. Qırılmır da. Amma ikinci funksiya A-dan B-yə qədər qırılır. C-də qırılır. Ki, qırılır da, elə bir ki, sıçrayır da, qırılır deyirlər onu, qırılması. Belə funksiyalar, bu kəsiləndir. Kəsilib kəsilməməzlik parçada olur. Yəni, məsələn, AB parçasında funksiyanın kəsilib kəsilməməzliyi. AB parçasında funksiyanın kəsilib kəsilməməzliyi. Kəsilib kəsilməməzliyi, bax, belə olur. Bu, kəsilib kəsilməməzlikdir. Deməli, kəsilib kəsilməməzlikdir. Sənə belə deyək ki, funksiyanın kəsilməz olması üçün, indi bundan çox da istifadə eləmirlər. Deməli, funksiyanın kəsilməz olması üçün, ümumiyyətlə, özünə qeyd edə bilərsən bunu. Qeyd edə bilərsən ki, funksiya C nöqtəsində, bu məsələn, burada kəsilməz olması üçün funksiya C nöqtəsində təyin olmalıdır. C nöqtəsində limiti olmalıdır. Funksiyanın, ikincisi üçün yazıram. Funksiyanın C-də limiti olmalıdır. Limiti olmalıdır. Yəni, burada C nöqtəsində limit var, amma orada törəmə yoxdur deyəcək. Törəmə anlayışı nədir? İndi danışacağım onu. Ki, törəmənin tərifi var bizdə. Törəmənin tərifi nədir? Həndəsi mənasını yenə deyirəm. Növbəti dərs sizə eləyəcəm. Sadəcə bu dərs tərifindən danışdım. Tərifi hamınız bilməlisiniz. Xüsusən isbat öyrənənlər. İsbatlar hamısı onun vasitəsilə veriləcək. Tərifi özünə qeyd edirsən. Funksiya artımının arqument artımına funksiya artımının arqument artımına nisbətinin arqument artımı söz yığınağı da olsa sənə başa salacaq. Sıfıra yaxınlaşdıqda limiti varsa bu limitə törəmə deyilir. Funksiyanın nöqtədəki törəməsi. Və belə yazılır. Buna bax. Limit delta x yaxınlaşır sıfıra. Delta dəyişmə demək. Məsələn, delta x x2 çıxılsın x1. Sonraki qiymətdən əvvəlki çıxırsan.
Delta x yaxınlaşır sıfıra. Delta fx bölünsün delta x. Buna deyirlər f'(x). Uşaqlar, törəməni f'(x)-dən işarə edirlər. Və ya belə işarə edirlər. dy bölün dfx kimi işarə edirlər. D gördün, bunun adı gedir diferensial. Elə bu törəmə demək. Diferensial gördün. Məsələn, görəcəksiniz məsələlərdə diferensiallanandır. Yəni törəməsi var. Diferensiallanandır. Yəni törəməsi var. Törəmənin hələ deməli, törəmənin hələ biz sadəcə tərifi ilə danışdıq. Bizdə bugünkü mövzumuz törəmənin hesablanmasına dair. Törəmənin hesablanmasına dairdir. Hələ törəmənin mənasını sən heç nə başa düşmədin. Buradakı tərifdən də əmin ol ki, heç nə başa düşmədin. Eybi yox. Zaten belə olur. Yavaş-yavaş tutacaqsan. Törəmənin hesablanması. Biz adətən törəməni ştrixlə işarə edəcəyik. Və törəmə cədvəli anlayışı var bizdə. Hansı ki, başlayacaq bir-bir nümunələrlə sizin üçün yazmağa. Bir-bir nümunələrlə hamısı üçün sizin üçün yazmağa. Birincisi, sabit ədəd 1 dəftərinə qəşəng qeyd edəcəksən. Sabit ədədin törəməsi 0. C konstant. Sabit ədədin törəməsi 0-dır. Məsələn, buna nümunələr gətirirsən. Buna nümunələr nələr yaza bilərsən? Məsələn, 5-in törəməsi 0-dır. 2-də 1-in törəməsi 0-dır. Y-nin törəməsi 0-dır, sabit ədəddir. P-nin törəməsi 0-dır. Sabit ədəddir, törəməsi 0-dır. Məsələn, ln 5-in törəməsi 0-dır. Çünki sabit ədəd. Məsələn, sinus 5-in törəməsi 0-dır. Çünki sabit ədəd. Yəni, sabit ədədlərin törəməsi 0-a bərabərdir. Məsələn, loqaritma 3 əsasdan 4-ün törəməsi 0-dır. Çünki bunlar sabit ədəddir. Sabit ədədin törəməsi 0-dır. Bunu beləcə yadında saxla. Gəlir ikincisi ən əsaslardan biri. X üstü n-in törəməsi. N gəlir, üstündəki gəlir qabağa, bir vahid azalır. Və bu sənə çox vacibdir, həddindən artıq vacib. X üstü n-in törəməsi, n gəlir qabağa, bir vahid azalır. Məsələn, x kubunun törəməsini yazacaqsan, 3 gəlir qabağa, bir vahid azalır, 3x kvadratdır. Məsələn, sənə deyək ki, 2x kubunun törəməsini tapsam, məsələn. Uşaqlar, hasildə sabit ədədi limitdə, törəmədə, inteqralda. Hər üçündə çölə atırsınız. Əgər sabit ədəddirsə, sabit ədədi hasildən söhbət gedir. Limitdə, törəmədə, inteqralda. Üçündə də nə edəcəksən? Çölə atacaqsın. 2-ni atırsan çölə, qalır x kubunun törəməsi. X kubunun törəməsi. Üstündəki gəlir qabağa, bir vahid azalır. Üstündəki gəlir qabağa, bir vahid azalır. Burada olacaq 6 dənə x-in var. Tarazaq gedəcək. Ən məşhurlardan, bu məşhurda özünə qeyd eləyəcəksən bunu. Kök altında x-in törəməsi. Kök altında x-i belə yazarsan da x-in üstündə 2-də 1 kimi törəməsini tapırsan. Üstündə ədəd olanlarda ədəd gəlir qabağa, bir vahid azalır. 2-də 1, x üstündə mənfi 2-də 1. Yəni 1 bölünsün 2 dənə kök altında x. İstəniləninin fərqi yoxdur. Məsələn, 4-cü dərəcədən x-in kubu. Bunu yazırsan x üstündə 4-də 100. Üstündə ədəd olanlarda ədəd gəlir qabağa, bunu gətirirsən qabağa və 1 çıxırsan da üstündə bir vahid azaldırsan. Olur 4-də 3, x-in üstündə mənfi 4-də 1. Yəni 4-də 3, burada da oldu 4-cü dərəcədən x. Bax belə. Sonra ən məşhurlardan sizin hər dəqiqə istifadə edəcəyiniz bu olacaq.
1 bölü x'in törəməsi. Ha bunu yazaram x üstündə mənfi 1 törəməsi. Üstündə ədəd olanlarda ədəd gəlir qabağa, 1 vaid azalır. Olur mənfi 2. Oldu mənfi 1 bölü x kvadrat. Ümid edirəm x üstü n'in törəməsi sizin üçün kifayət qədər açıqlayıcıdır. 2 dənə törəmə ilə tanış olduq. Onlara aid nümunələr yazdıq. Bunu biraz davam elətdirib. Məsələn, 5x'in törəməsi. Sabit ədədi limitdə törəmədə integralda çölə atırsınız. Qalır x'in törəməsi. X'in törəməsi də bax da, x'in üstündə 1 var, onun törəməsini tapmaq istəyirsən. Ədəd gəlir qabağa, 1 vaid azalır. Bu elə 1 demək. Yəni 5x'in törəməsi 5. 8x'in törəməsi 8. Tutardı getdi. İki dənə törəmə ilə tanış oldu. Gəlin gedək üçüncü növbəti törəmələrlə tanış olaq. Sonra gəlir məsələn üçüncü a üstü x'in üstü funksiyanın törəməsi. A üstü x'in törəməsi a üstü x ln a. Nə deməkdir bu? Məsələn, sənə sual olacaq ki, 3 üstü x'in törəməsi. Yazacaqsak 3 üstündə x ln 3. 5 üstündə x'in törəməsi. Olacaq 5 üstündə x ln 5. Yəni, belə nümunə görsədə bilərsən bunu. Məsələn, 2'də 1 üstündə x'in törəməsi. 2'də 1 üstündə x ln 2'də 1. Və s. və ilə axır. Məsələn, 8 üstündə x'in törəməsi. 8 üstündə x ln 8. Yazacaqsan verəcək. Bu da çətin deyildir, rahat edir. Sonra 4-cü sual. Y üstündə x'in törəməsi. Y üstü x'in törəməsi ilə y üstündə x. Burada da çətinlik yoxdur. 5-ci. ln x'in törəməsi. Bunlar ən sadə törəmə cədvəlidir bu. ln x'in törəməsi. 1 bölünsün x. Və s. Yəni, bunu da sorğulamırıq. ln x'in törəməsi 1 bölü x. Birinci qruplardan kimsə deyər ki, mənim, bəs bunların isbatları hamısını göstərmək olar. Hamısı da törəmənin tərifi ilə. Çox da elə lazımlı tip deyil. Məsələn, imtihana düşəcək tip deyil. Bunun törəməni isbat edin ki, ln x'in törəməsi 1 bölü x. Ki, belə bir sual imtihanda görməyəcəksən böyle. ln x'in törəməsi 1 bölü x. Səbəb nədən ibarətdir? Səbəb bu hardan gəlir? Səbəb bura bax. 6-cı. Loqaritma a əsasdan x'in törəməsi. Bunu bilməlisiniz ki, bunun törəməsi 1 bölünsün x ln a-dır. Məsələn, loqaritma 5 əsasdan x'in törəməsi. Yazacaqsan ki, 1 bölünsün x ln 5. Loqaritma 8 əsasdan x'in törəməsi. Olacaq 1 bölünsün x ln 8. Burada da əslində elədir də. ln x'in törəməsi nə deməkdir? 1 bölünsün x ln, bu neçə əsasdandır? Y əsasdan. Y əsasdan 1 elədiyi üçün ln x'in törəməsi 1 bölü x. Trigonometriklərin törəməsi. Yəni 6 dənəsini yazdı, getdi 7-yə. Sinus x'in törəməsi kosinus x'dir. 8 kosinus x'in törəməsi mənfi sinus x'dir. 9 tangens x'in törəməsi. Tangensin məxrəcində nə yerləşir? Kosinus. Onda yadında belə saxlayacaqsan. 1 bölünsün kosinus kvadratı x. 10 kotangens x'in törəməsi. Kotangensin məxrəcində nə yerləşir? Sinus. Bunu yazacaqsan. Mənfi 1 bölünsün sinus kvadratı x. Kotangens x'in törəməsi. Hələlik bura qədər.
Törəmə üçün indi cəmin, fərqin, hasilin, nisbətin törəməsi yazacağım. Uşaqlar, cəmin törəməsinin düsturu yoxdur. Bir, cəmin törəməsi. Cəmin törəməsi. İki funksiyanı adətən kitablarda U və V ilə yazdıqları üçün mən də U ilə V ilə yazıram. U plus V-nin törəməsi. Cəmin törəməsi törəmələr cəmidir. U iştirik üstünə, yəni V iştirik. 2. Fərqin törəməsi. U çıxılsın V-nin törəməsi. Fərqin törəməsi törəmələr fərqidir. 3. Hasilin törəməsi. U vurulsun V-nin törəməsi. Birincinin törəməsi vurulsun ikinci. Üstünə gəlinsin. İkincinin törəməsi vurulsun birinci. Bu hasilin törəməsi. Hamısına aid nümunə göstərəcəm. Dördüncü, nisbətin törəməsi. U bölünsün V-nin törəməsi. Birincinin törəməsi vurulsun ikinci, çıxılsın. İkincinin törəməsi vurulsun birinci, bölünsün məxrəzdəkinin kvadratı. Və bu da bizdən nisbətin törəməsi. Bir dənə bu törəmələr, bu hissələrlə danışdığımız hissələr problem yoxdur. Yəni, standart qaydanı öyrənsən, belə deyək də, çox da zəka işlətmədən yazmaq olar. Sinus x-in törəməsi cosinus x. Burada sıxıntı yoxdur. Mənim sizə bugün öyrətməli olduğum əsas məsələ bura qədər olan şeylər deyil. Bura qədər olan bir şeylər hamısı qaydaya əsaslananlar. Əsas məsələ budur. Mürəkkəb funksiyanın törəməsi. Törəmə mövzusunu işləyən zaman alışqanlıq hələlik səndə gec yaranacağı üçün nəzərə alsaq, özünə qıraqda bir dənə dəftərinin kəlləsinə yazırsan ki, içəridəkinin törəməsinə vur. Bu sözün mənası nə deməkdir? Hamımız bunu unuduruq. Bu sözü özün üçün qeyd elə, sonra törəmə dərsinə başla. Məsələn, normal olaraq qaydaya uyğun bilirik ki, sinus x-in törəməsi cosinus x-dir. Bizə sinus 2x verilir. Deyilir bunun törəməsində. Bu artıq mürəkkəb funksiyadır. Mürəkkəb funksiyadır. Mürəkkəb funksiyanın çünki bax sinus funksiyası var. Bir də 2x içindəki 2x. Sinus 2x-in törəməsi dərhal yazırsan cosinus 2x. Bu sözü görürsən, içəridəkinin törəməsinə vur. Bir də içəridəkinin törəməsinə vurursan. 2x-in törəməsi. 2x-in törəməsi 2. 2 cosinus 2x. Hələlik heç nə oturmadı. Davam edəyim, gəlin oturacaq. Külli sual yazacaq ki, oturacaq. İçəridəkinin törəməsinə vurursun. Məsələn, gəlin sualları tətbiq üzrə gedək, ən gözəli. Asan, orta, çətin demə olar ki, bütün sual tiplərinə baxaq. Funksiyanın törəməsini tapın. 6 dənə kotanges 3x, bunun törəməsini tapın. Deməli, sabit ədədi limitdə, törəmədə, inteqralda çölə atırsınız. Qalır burada kotanges 3x-in törəməsi. Bizim qaydamız var ki, kotanges x-in törəməsi mənfi 1 bölünsün sinus kvadratı x-dir. Onda kotanges 3x-in törəməsi olacaq 6 vurulsun. Mənfi 1 bölünsün sinus kvadratı 3x. Bitdi mi? Bitmədi. Bir də içəridəkinin törəməsinə vur. İçəridə də görürsən ki, 3x-dir. Bunun törəməsinə vurursan. 3x-in törəməsi. Hamı da bilir ki, 3x-in törəməsi 3.
Mənfi 18 bölünsün sinus kvadratı 3x. Olur y var. İçəridəkinin törəməsinə vururuq. Bunu uşaqlar, bunu unutmuruq. Üçüncü sual. 2 ln x plus x kubu. Bunun törəməsinin hesablanmasını istəyirik. Bu cəmin törəməsidir. Cəmin törəməsi törəmələr cəminə bərabərdir. Ayrı-ayrı törəmələrin cəmi şəklində yazılsın. Sabit ədədi limitdə, inteqralda, törəmədə hər üçündə çölə atırsa plus x kubunun törəməsi. Qaydaya uyğun hamı bilməlidir ki, ln x-in törəməsi 1 bölü x-dir. 2 bölü x. X kubunun törəməsi 3 gəlir qabağa, 1 vahid azalır. 3x-in kvadratı. Davam edirik. Oturursun. Məsələn, bunlar sadədir. Bunlarda sıxıntı olmayacaq. Niyə? Cəmin və fərqin törəməsi törəmələr cəmidir. Ayrı-ayrı törəmələr. Sabit ədədin törəməsi sıfırdır. Bunu apardıq sıfıra. X üstü n'in törəməsi biz bilirik ki, üstündə ədəd olanlarda ədəd gəlir qabağa, bir vahid azalır. Burada da 6 gəlir qabağa, bir vahid azalır. 6 dənə x üstündə 5. 2x'in törəməsi də bizdə 2'dir. Bunlarda problem yaranmayacaq. Deməli, bizim problemimiz mürəkkəb funksiyada yarana bilər. Onun da qarşısını alacağım bugün. Öyrənib ayrılacaqsın dərsdən. Bu bizdə düsturdur uşaqlar. Neyin burada düstur olsun bu? Mantık kosinus Onu x. vuruqlara ayıraq. Sinus x çıx kosinus. Buralara ayırmaq sənə fayda verməz. Mantık kosinus 2x. Bəli. Tamamilə doğru. Mənfini çıxardaram şöyle. Burada olar kosinus kvadratı x çıxılsın sinus kvadratı x. Kosinus kvadratı x çıxılsın sinus kvadratı x. Bura bizdə kosinus 2x'dir. Mənfi kosinus 2x'in törəməsini tapırıq. Mənfini atırıq çölə. Qaydaya görə bilirik ki, kosinus x'in törəməsi mənfi sinus x'dir. Kosinus 2x'in törəməsi mənfi eləyər. Mənfi dəyər müsbət. Mənfi dəyər müsbət. Kosinus 2x'in törəməsi eləyər bizdə sinus 2x. Bir də vurursan içəridəkinin törəməsinə. İçəridəki də 2x'dir. Onun da törəməsi eləyər 2. 2 sinus 2x. Bunlar belə. Davam edək. Məsələn, bunu hesablamaq bizim üçün sıxıntı olmayacaq, rahat olacaq. Burada sıxıntı yaşamayacaqsan. Çünki bunu yazacaqsan, y bərabərdir x üstündə 4'də 3. Törəməsini tapmaq istəyirsən, üstündə ədəd olanlarda ədəd gəlir qabağa, bir vahid azalır. 4'də 3. X üstündə 4'də 3'dən 1 çıxırsam, mənfi 4'də 1. Bu da 4'də 3. 4'ün dərsindən x. Buna baxaq məsələn, bax, mürəkkəb funksiyanın törəməsidir. Burada qaydaya görə bilirsən ki, kosinus x'in törəməsi mənfi sinus x. İndi sənə sual veriblər ki, kosinus 1 bölü x'in törəməsi mənfi sinus 1 bölü x. Götürsən bunu cavab, mən batdın. Bir də içəridəkinin törəməsinə vurursun. Bax, unutmursan. İçəridəkinin törəməsinə vurursun. Bir də bunu vurmalısan, 1 bölü x'in törəməsi. Bayaq sizin üçün 1 bölü x'in törəməsini çıxartdım. Nə idi 1 bölü x'in törəməsi?
Mənfi 1 bölü X x. Tamam. Aha, mənfi 1 bölü x kvadrat. Mənfi mənfiyə dəydi, müsbət. Oldu. 1 bölü x kvadratda sinus 1 bölü x. Oldu cavab. Vəssalam. İçəridəkinin törəməsinə vururuq. Bax, bunu unutmursan. Bunu unutsaq, batacağıq uşaqlar. Bugün əsas məqsədim sizə onu öyrətməkdir. İçəridəkinin törəməsinə vururuq. Bax, burada sual. Elin 2x plus 1. Bunun törəməsini tapmaq istəyirsin. Ha, elin x-in törəməsi 1 bölü x. Ha, buna yazsan 1 bölünsün 2x plus 1. B variantını seçdin, batdın. Bir də vurmalısan içəridəkinin törəməsinə. Yəni 2x plus 1-in törəməsinə vuracaqsın. 1-in törəməsi zaten 0'dır. 2x'in törəməsi də 2'dir. 2 bölünsün 2x plus 1. Buradakı cavabımız Y variantı. İçəridəkinin törəməsinə vur. Baxın, burada bizə adam nə deyir? Bizə funksiya verilib. F ştrix mənfi 3 tap. Deyir, funksiyanın törəməsini tap, yerinə mənfi 3. 3'də 1, 3x plus 1'in kubu. Törəməsini tapmaq istəyir. Sabit ədədi limitdə, törəmədə, inteqralda çölə atırsan hamısında. Qalır burada 3x plus 1'in kubu, onun törəməsi. Baxın, burada bir söz deyirəm sənə, qulağında sırğa elə də bunu. Üstündə ədəd olanlarda ədəd gəlir qabağa, fərqi yoxdur o hansı funksiyadır. Üstündə ədəd varsa hamısında. Ədəd gəlir qabağa, bir vahid azalır. Yəni, sonraki bir vahid azalır. Burada 3'də 1 qaldı. Üstündə ədəd var. Bu ədəd gəlir qabağa. Bir vahid azalır. Olur 3x plus 1'in kvadratı. Bunu yazdınsa batdın. Bir də vurmalısan. İçəridəkinin törəməsinə vurursan. Bir də bunu vurmalısan. 3x plus 1'in törəməsinə. Olur 3x plus 1'in kvadratı. Vurursun. 3x plus 1'in törəməsi. 1'in törəməsi 0'dır. Getdi. 3x'in törəməsi 3. Və artıq sən törəməni hesablamış oldun. Törəməni hesablayandan sonra deyir f ştrix mənfi 3'ü tap. Yerinə mənfi 3 qoy hesabla geçsin. 3 vur mənfi 3 plus 1'in kvadratı vurulsun 3. Artıq bunu hesablamaqda hamı eləyər də olsun. Sizin üçün burada daha 2 düstur çıxardım. Sinus kvadratı x'in törəməsi. Sinus kvadratı x'in törəməsi. Baxın, mən öz abituriyent illərimdən xatırlayıram. Nəyi xatırlayıram? Bax, mən normal olaraq məsələn, bu şeylərin hazırlığını görməmişdim. Yəni, hazırlıq görsəydim, daha yaxşı olardı. Çox əziyyət çəkməzdim. Amma kitabdan, bizim orta məktəb kitabından oxumuşdum. Sinus kvadratı x'in törəməsini sinus 2x vermişdilər. Və mən bunu tapmağa çalışırdım. Hardan gəldi bu? Hardan gəldi bu? Tuta bilmirdim hardan gəldi. Gör nə inirdim. Gör nə inirdim. Sinus kvadratı x'i götürüb belə yazırdım. Sinus x vur sinus x. Törəməsini. Ondan sonra hasilin törəmə düsturu var da bizdə. U ştrix v üstünə gəl v ştrix u. Sonra bunu belə yazırdım. Sinus x'in törəməsi vurulsun. Birincinin törəməsi vurulsun ikinci. Üstünə gəlsin ikincinin törəməsi vurulsun birinci. Birincinin törəməsi kosinus x'dir. Kosinus x sinus x. Üstə gəlsin sinus x'in törəməsi kosinus x'dir. Vurulsun sinus x. Oldu. 2 dənə sinus x kosinus x. Bunun da mənası sinus 2x. Bu əziyyətli və vaxt aparan yoldur. Məsləhətli yol deyil təbii ki. Sadəcə yenə deyirəm.
mənim həmin dönəm üçün başa düşmədiyim bir məqam nədən ibarətdir? Yəni, hamı kimi funksiyanın, mürəkkəb funksiyanın törəməsində əziyyət çəkir. Baxın, üstündə ədəd olanların hamısında ədəd gəlir qabağa, bir vahid azalır. Bu hamısında belədir. Funksiyanın özündən asılı deyil. Bütün funksiyalar üçün belədir. Üstündə ədəd varsa, ədəd gəlir qabağa, bir vahid azalır. Azaldır. Burada bitmir təbii ki. Bir də içərdəkinin törəməsinə vurmalısın. İçərdəki də bu sinusun kvadratıdır. Yəni sinusun törəməsinə vurmalısın. 2 sinus x. Ha, sinus x'in törəməsi kosinus x. Ha, oldu cavab sinus 2. Bax, gec oturan bir şey olduğunun fərqindəyəm. Yəni, mən də keçmişəm də bu yolları. Belə deyilən kimi, görən kimi tutmuşam, yox. Yəni, sizin məndən fərqiniz ondan ibarət ki, mən sizə keçdiyim yolları görüb sizə izah edirəm. Ki, hə, bax, bu yollardan keçmişik biz. Amma məndə isə elə idi ki, yalnız və yalnız kitabdan oxudun, nədirsə odur. Bu törəmə cədvəlində verilməyib də, bu ayrıcadır. Məsələn, şagird qayıdıb deyə bilər ki, müəllim, bəs mən bunu belə yazıb çıxarda bilərəmmi? Belə də yazıb çıxarda bilərsən. Sinus kvadratı x-in törəməsi lazımdır. Sinusun dərəcəsini azaldarsan, sinusun dərəcəsi azalma 1 çıx kosinus 2x bölünsün 2. Törəməsi. Bunu ayrı-ayrı kəsr formasında yazıram. 2-də 1 çıxılsın, 2-də 1 kosinus 2x. Törəməsi. Fərqin törəməsi törəmələr fərqinə bərabərdir. İkidə birin törəməsi sıfırdır. Sabit ədədi limitdə inteqralda törəmədə çölə atıram. Kosinus 2x-in törəməsi mənfiyə deyildi, müsbət. Sinus 2x bir də vurulsun 2x-in törəməsi, yəni 2-yə. Sinus 2x-in törəməsi bir də 2-yə. 2-lər getdi, burada qaldı sinus 2x. Bunların hər biri gördüyünüz kimi vaxt aparan. Birinci yol daha əlverişli, daha yaxşı yol. Bu yol. Amma bunu da tutmaq lazımdır. Sonra gəl çıxardaq. Kosinus 2, kosinus kvadratı x-in açılışı. Törəməsi. Ha, üstündə ədəd olanlarda ədəd gəlir qabağa. 1 vahid azalt, 2 dənə kosinus x. Ha, bir də vurulsun kosinus x-in törəməsi. İçərdəkinin törəməsi. Oldu. Kosinus x-in törəməsi mənfi sinus x. Mənfi 2 dənə sinus x kosinus x. Ha, bu da bizə düsturdur. Mənfi sinus 2x. İstəyən özünə qeyd edə bilər dəftərinə ki, sinus kvadratı x-in törəməsi sinus 2x-dir. Kosinus kvadratı x-in törəməsi mənfi sinus 2x. Uşaqlar, bunlar törəmə cədvəlində yoxdur. Bunları özünüz çıxardır. Yəni, törəmə cədvəli kimi sənə verilmir bu. Özünü çıxardırsın. On 18 məsələn. 18 nisbətən rahat suallar silsiləsindəndir. Çünki fərqin və cəmin törəməsidir. Ayrı-ayrı törəmələr yazırsan. Çıxılsın 3x-in törəməsi, üstünə yenilsin 5-in törəməsi. 5-in törəməsi 0-dır, sabit ədəddir. 4 kök altında x-in törəməsi. Sabit ədədi çölə atırsan, limitdə, törəmədə, inteqralda sabit ədədi çölə atırsan. Qaldı kök altında x-in törəməsi. 3x-in törəməsi də hamı bilir ki, 3x-in törəməsi 3. Kök altında x-in törəməsi də o qədər işləməlisən ki, əzbər bilətsən. 1 bölünsün 2 kök altında x. 1 bölünsün 2 kök altında x çıxılsın 3. 4 ilə 2-lər getdi 2. Qaldı 2 bölü kök altında x minus 3. Sərgəli şəkildə yazdın. Yazıb törəməni 1-ə bərabər elə. Bunu bərabər elə 1-ə. Törəməni 1-ə bərabər elə.
2 bölünsün kök altında x bərabərdir 1, o da 3 edir 4. Onda 2-ni nəyə böləndə 4 eləyər? 2-ni 2-də 1-ə. Kök altında x bərabərdir 2-də 1. Onda x bərabərdir 4-də 1. Yəni 0-dan %20. Bərabərliklərdən hansı doğru deyil? Sinus x-in törəməsi kosinus x-dir. Bir daha keçək ki, üstündən yaxşı olsun. Törəmə cədvəlini. Sonra kotangens x-in törəməsi yazıblar ki 1 bölü sinüs kvadrat x. Bu yanlışdır. Burada yanlış olan nədir? Mənfi olmalıydı. Mənfi olmalı. Ha, deməli 3 üstü x-in törəməsi 3 üstü x ln 3. Bəli. Çünki a üstü x-in törəməsi a üstündə x ln a-dır. Logaritma 3 əsasdan x-in törəməsi bəli, öyrəşəcəksən. Logaritma a əsasdan x-in törəməsi qayda belədir ki 1 bölünsün x ln a-dır. Onda burada da 1 bölünsün x ln 3'dür. Tangens x'in törəməsi 1 bölünsün kosinus kvadrat. Bu da doğru. Bunlar nisbətən rahatdır. Məsələn 23 nömrəli sual rahat suallar silsiləsinə aiddir. Fərqin və cəmin törəməsi törəmələr fərqidir. Sabit ədədin törəməsi 0'dır, getdi. Burada limitdə integralda törəmədə 3'ü çölə atırsan, qalır x üstü 4'ün törəməsi çıxılsın sinus x'in törəməsi. 3x üstü 4'ün törəməsi bizdə 4 gəlir qabağa 1 vayd azalır. Sinus x'in törəməsi kosinus x. Ha oldu 12x kubu çıxılsın kosinus x. Olur zaten. Bu da rahatdır. Funksiyanın törəməsinin qrafiki hansı ola bilər? Bunun törəməsi 3x minus 4'ün törəməsi nədir? 7'in törəməsi 3. Törəməsi 3. Y bərabərdir 3 funksiyası da bilirsiniz ki necə funksiyadır? Sabit funksiya. Onun qrafiki D. D. 27-28'den gəl danışaq. Məsələn 27'nin sualda. Baxaq görək. Biz kök altında x'in törəməsini bilməliyik ki 1 bölünsün 2 dənə kök altında x. Mən deyə sən də düşün. Düşün və görürüz. Şimdi burada məsələn bunun burada b sabit ədəd kimi verilir. B vurulsun kök altında x plus 2. Deyir törəməni tap. Bax sualın məğzi nədən ibarətdir? Törəməni tap. X'in yerinə mənfi 1 qoy 1'ə bərabər olsun. Törəməsini tapaq bunu. Sabit ədədi çölə atırsan. Alır x plus 2. Törəməsi. B vurulsun. X plus 2'nin törəməsi. Kök altında x plus 2'nin törəməsi. 1 bölünsün. 2 dənə kök altında x plus 2. Bir də vurmalısan. İçəridəkinin törəməsidir. X plus 2'nin törəməsi zaten 1. Qaldı belə. İndi deyir törəməni tapandan sonra x'in yerinə mənfi 1 yaz 1'ə bərabər olsun. X'in yerinə gəlin mənfi 1 yazaq. B bölünsün. X'in yerinə mənfi 1 bərabərdir 1'ə. Buradan da B bərabərdir 2. Oldu zaten. Bizdə dəqiqə Wi-Fi dəyişək. Uşaqlar görün səsim gəlir. Bəli, müəllim. Kursdakı hamı gedib. Deməli, kursun Wi-Fi oluşlar da. Məsələn, gəlin 26-28 nömrəsi. Törəmənin hesablanması. Deməli, kök altında x'in törəməsi 1 bölünsün 2 kök altında x. İndi kökün altında 2 minus 6x'in törəməsi.
1 bölünsün 2 dənə kök altında 2 minus 6x. Deyəsən vayfamız gözə gəldi. Getdi. Xeyr, mənim gəlir səsiniz. Kök altında x'in törəməsi 1 bölünsün 2 kök altında x'dir. Kök altında 2 minus 6x'in törəməsi 1 bölünsün 2 dənə kök altında 2 minus 6x. Bitdi sizdə uşaqlar. -6-ya vururuq. Bir Altıya də vururum. içəridəkinin törəməsinə vururuq. Bəli, 2 minus 6x'in törəməsinə vururuq. Burada 2-nin törəməsi 0'dır. Mənfi 6x'in törəməsi də mənfi 6'dır. Buraya yazsam mənfi 6. Onda bundan da bu gedir. Olur mənfi 3 bölünsün 2 minus 6x. Bunu hamı başa düşdü inşallah. Bəli. Bəli, bəli. Elə bir bölmədir ki, buradan çox sual göstərmək məcburiyyətindəyəm. Çünki irəlidə də asan, orta, çətin bütün suallardan göstərirəm ki, hamı başa düşsün. Baxın, məsələn, bunun törəməsini hesablamaq istəyirsiniz. Bir, bunun açıb törəməni hesablaya bilərsən. Məsələn, açsam belə eləyəcəksən. Adi qaydada. Birin x üstü 4. Üstünə yer bunun hasinin kimisdir? 6x kvadratı. Üstünə yersin bunun kvadratı 9. Və beləliklə törəməni hesablayarsan ki, x üstü 4'ün törəməsi, üstünə yersin 6x kvadratının törəməsi, üstünə yersin 9'un törəməsi. Sabit ədədin törəməsi 0'dır. X üstü 4'ün törəməsi 4 dənə x'in kubu. 6x kvadratın törəməsi 2 gəlir dəyir qabağa, bir vahid azalır. Olur 12x. Belə tapa bilərsən. Buradan 4x'i çıxardıblar, yəqin ki bunu yazıblar. Ya da ki belə yazmağa ehtiyac yox idi. Sən başa düşməlisən. Üstündə ədəd olanlarda müəllim sənə deyib ki, ədəd gəlir qabağa, bir vahid azalır. 2 gəldi qabağa, bir vahid azaldı. Oldu belə. Bir də vurulsun içəridəkinin törəməsinə. İçəridəkinin törəməsinə vurursan. İçəridəkinin törəməsi də 2x. Yəni x kvadrat plus 3'ün törəməsi də 2x. Onlar 4x vurulsun x kvadratı plus 3. Gəldik 33 nömrəli suala baxaq. Və burada cəmin törəməsi törəmələr cəminə bərabərdir. 2x'in törəməsi bizdə 2'dir. Kosinus 2x'in törəməsi. Uşaqlar, kosinus x'in törəməsi mənfi sinus x. Kosinus 2x'in törəməsi necə olacaq? Kosinus 2x'in törəməsi mənfi sinus 2x bir də vurulsun içəridəkinin törəməsi. Yəni 2x'in törəməsi 2. Yəni bura bizdə mənfi 2 dənə sinus 2x. Yaxşı, sinus 4x'in törəməsi nə olacaq? 4 kosinus x. 4 kosinus 4x olacaq. Baxın, sinus x'in törəməsi kosinus x'tir. Sinus 4x'in törəməsi. Yazırsan kosinus 4x. Bir də unutmursan, içəridəkinin törəməsinə, yəni 4x'in törəməsi 4'ə vurursan. Olur, 4 kosinus 4x. Ümid eləyək ki, hamıda vəziyyət yaxşı gedir. Gəlin bunlardan birinə baxaq. Məsələn bunu 35 nömrəli sual. Bu gördüyünüz kimi x kubu vurulsun kosinus x'dir. Yəni bizdə u vurulsun v'nin törəməsi var. Çox rahat bir düsturu var. Birincinin törəməsi vurulsun ikinci. Üstünə gəlsin ikincinin törəməsi vurulsun birinci. U iştirik v, üstünə gəlsin v iştirik u.
Yəni mən x kubu vurulsun kosinus x-in törəməsini hesablayanda bu mənim umumdur, bu da v-dir. Yazıram x kubunun törəməsi vurulsun kosinus x. Üstünə gəlinsin kosinus x-in törəməsi vurulsun x-in kubu. X kubunun törəməsi bizdə eləyir 3x-in kvadratı kosinus x. Üst çıxılsın kosinus x-in törəməsi mənfi sinus x edir. Sinus x vurulsun x-in kubu. Və sağ. Ha, könlün istəyər bunların hər ikisində ortaq x kvadratı var, çıxardarsan söylə. Hasilin törəməsi. 36 məsələn. Gəlin 36-ya baxaq. Bu fərqin törəməsi, törəmələr fərqidir. Ayrı-ayrı törəmələr yazırsan. 5-in törəməsini aparsan 0-a. Bu zaten 0. Çünki sabit ədədin törəməsi 0-a bərabər. Gəldik bura. Uşaqlar, burada çox uşaq elə bilir ki, bura hasildir. Hasilin törəməsi kimi yazım. Yox. Bu bir sabit ədəddir. Baxın, 5 bölünsün, ln 4 bir ədəddir. Sabit ədəd. Sabit ədədi limitdə, inteqralda, törəmədə. Üçündə də çölə atıram. Buradan 5 bölünsün, ln 4'ü atıram çölə. Qalır 4 üstü x'in törəməsi. Çıxılsın 2x kubunun törəməsi. Bizdə qayda var ki, a üstü x'in törəməsi a üstündə x ln a'dır. Onda məsələn 4 üstü x'in törəməsi 4 üstündə x ln 4. 5 bölünsün ln 4 vurulsun. 4 üstü x'in törəməsi 4 üstündə x ln 4'dür. Çıxılsın. 3 gəlir qabağa, bir vahid azalır. Olur 6x'in kvadrat. Buradan ln 4'lər getdi. Oldu 5 vurulsun 4 üstündə x çıxılsın 6x'in kvadrat. Deyir törəməni tap, yerinə 1 qoy. Yerinə 1 qoy bunun. Eləyən oldu. Bax belə, bax belə. Məsələn, sənin üçün 39'dan görsədim nümunə. X vurulsun kosinus x. Görsünüz də bu hasildir. Hasilin törəmə sütununu yazıram. U vurulsun V'nin törəməsi. U vurulsun V'nin törəməsi. U iştirik V üstünə gəlir V iştirik U. Bu şəkildə. Onda x vur kosinus x'in törəməsi. Olar x'in törəməsi vurulsun kosinus x. Üstünə gəl kosinus x'in törəməsi vurulsun x. X'in törəməsi bizdə 1'dir. Oldu kosinus x. Kosinus x'in törəməsi bizdə mənfi sinus x'dir. Oldu x vur sinus x. Bizə x'i verib pi bölü 2 gətirib qoyaram yerinə. Kosinus pi bölü 2 çıxılsın sinus pi bölü 2 vurulsun pi bölü 2. Kosinus pi bölü 2'də bilməlisiniz ki 0 alır. 0 çıxılsın sinus pi bölü 2'də 1 alır. 0 çıxılsın pi bölü 2 eləyər mənfi pi bölü 2. Məsələn, bunun cavabı nə olacaq uşaqlar? 40 nömrəli sualın cavabı. Mənfi sinus. Deməli uşaqlar, bu sinus kvadratı x deyil. Sinus kvadratı x'in törəməsi bayaq sizin üçün çıxartdım ki sinus 2x. Bu sinus x kvadratın törəməsidir. Sinus x'in törəməsi kosinus x. Sinus x kvadratın törəməsi eləyər kosinus x kvadratı. Bitdi mi? Bitmədi. Bir də nəyə vurmalısan? 2x-ə. Bəli, x kvadratın törəməsinə, yəni 2x-ə. 2x vurulsun kosinus x kvadrat. Bunlar düşünürəm ki, bunlar çətin deyil. Bunlar hasildir, bunlar da çətin deyil.
Sadəcə deyəsən y üstündə x-ə göstərmədik nümunə, y üstündə x-ə də nümunə göstərdik. Buradadır. Y üstündə x də buradadır. Uşaqlar, y üstü x-in törəməsi ilə y üstündə x. Y üstündə x-in kubu çıxılsın 1-in törəməsi lazımdır mənə. Törəməni tapandan sonra törəmədə bir yerinə 1 yazmalıyım. Ha, onda y üstü x kubu çıx 1-in törəməsi ilə y üstü x kubu çıxılsın 1-dir. 1 də vurursan, 3x kvadratına. bəli, içəridəkinin törəməsini, x kubu çıxılsın 1-in törəməsinə vurursan. Bax, bunu unutmursan. Bizim tək problemimiz bunu unuda bilməyimizdir. Bunu uşaqlar eləmirlər. Onu unutmursan. 1-in törəməsi getdi 0-a 3x kvadrat. 3x'in kvadratı vurulsun y üstündə x kubu çıx 1. İndi f ştirik 1'i soruşur. Yerine 1 yaz. 3. Evet. Cevap elə də 3. Abi. Bunlar məncə problem olmayacaq bunlarda. Çünki rahatdır. Yazıb f ştirik x. Bu şifahi görsənir ki, bunun törəməsi nədir? 3'ün törəməsi 0. Kiçikdir, bunun törəməsi. Ha, əvvəlcə qardaş, bunu aç. Götür bunu aç birinci. Sadələşdir. Bunu açanda olacaq 2x'in kvadratı üstünə gəlinsin x. Ha, bunun törəməsini tapmaq istəyirsən. Cəmin törəməsi. Buranın törəməsi nə edir? 4x. Üstə gəl 1. Ha, get bunu həll elə də. 4x bölü 4'dən x bölü 1'dən. 1 müsbət sonsuzdur. Ha, gəldi bura. Baxın, bu sual. Həmişə soruşula biləcək sualların arasına aiddir. Deməli, şagird bilməlidir ki, ln x-in törəməsi 1 bölünsün x. Ln x-in törəməsi 1 bölünsün x. Yəni, sual verilib ki, ln kosinus 3x. 1 böl kosinus 3x yazırıq. 1 bölü kosinus 3x yazırıq. Bir də vururuq içəridəkinin, yəni kosinus 3x'in törəməsinə vururuq. Kosinus 3x'in törəməsi nə qədərdir? 3 vur mənfi sinus 3x. Bəli. Baxın, kosinus x'in törəməsi mənfi sinus x. Kosinus 3x'in törəməsi mənfi sinus 3x'dir. Bir də içəridəkinin törəməsinə vurursan. Yəni 3x'in törəməsi 3'ə. Mənfi 3 sinus 3x bölünsün kosinus 3x. Hamı gözəl bilir ki, sinusu kosusa böləndə tangens eləyər. Mənfi 3 dənə tangens 3x. Mənfi 3 tangens 3x. Tangens 3x. 3'ü vurursan x pi bölü 9'a. 3 tangens pi bölü 3. Yəni 60 derece. Bu da kökte 3 alır. Yəni mənfi 3 kökte 3. Bunlar cavab. Burada tutmadığım varsa deyə izah edeyim. Bax burada. Keçidi başa düşmənsə izah verə bilərəm təkrar. Yaxşı, gəl ondan birini də yazın. ln sinus 2x. Bəlkə siz deyəsiniz. 1 böl sinus 2x vur 2 vur kosinus 2x. Bəli, tamamilə doğru. Deməli, ln x-in törəməsi 1 bölünsün x. ln sinus 2x'in törəməsi 1 bölünsün sinus 2x olacaq. Bir də vurulsun sinus 2x'in törəməsi. Artıq səndə bir alışqanlıq yaransın ki, sinus 2x'in törəməsi kosinus 2x'dir. Bir də içəridəkinin törəməsinə, yəni 2x'in törəməsinə vurursan, o da edir 2. Bu da elədi 2 dənə kotangens 2x. Ha, indi gətirib yerinə yazsan, hesablayırsan gedir. 54-55 məncə kifayət qədər rahatdır. 56'nı göstərirəm sənə. Mən bunu ayrı-ayrı kəsr formasında yazsam nətər olar görəsən? 1 bölü x çıxılsın. Yox, ayrı-ayrı yazmayaq. Gələ bu nisbətin törəmə düsturundan istifadə edək. Nisbətin törəmə düsturundan bayaqdan heç yazmadım. Ona aid yazıram.
U bölünsün V-nin törəməsi. U-nun törəməsi V çıxılsın. V-nin törəməsi U bölünsün məxrəzdəkinin kvadratı. Ha, burada sənin U-un budur. V-in də budur. Onda f(x) bərabərdir. Belə olacaq. Birincinin törəməsi vurulsun ikinci. Sıxılsın ikincinin törəməsi vurulsun birinci. Bölünsün məxrəzdəkinin kvadratı. X kvadratı çıxılsın x-in törəməsi. Bunu hesablamaq rahat olmalısan sən. 2x çıx 1. Vur x kubu. X kubunun törəməsi. 3x kvadratı. Vurulsun x kvadratı 3x. X kubunun üstündə 2. X üstündə 6. 2x'i x kubuna vurursan 2 dənə x üstündə 4 çıxılsın. X'in kubu. Minus 3x üstündə 4. Üstünə gəlinsin 3x'in kubu. Bölünsün x üstünə alır. Könlün bilər. İstəyirsən heç bunu şey eləmə. Nə də olmadı? Sadələşdirmə. Ne ehtiyac var sadələşdirməyə? Səndən nə soruşur? Tez bazar olsun deyə. F' -1. Gətir -1'i qoy yerinə. -1'i yerinə qoysan buraya edir 1. -1'i yerinə qoy. Buraya elədi -3. Burası -1'in kubu da -1 edir. Çıxılsın. -1'in kvadratı edir müsbət 1, 3. -1'in kvadratı müsbət 1, çıx -1. 3 vur 2. -3 minus 6 bölünsün 1. Bilir. Nə? Bölüb tapanda daha az hesablama olur ama. Hə? 3 Burada müsbət altı var təbii burada. Onsuz da səhv hesabladım. Dedim ki daha tez geçsin. Mənim 3 müsbət idi orada. -3'ü -1'ə vuranda. Mən daha tez geçsin deyə dedim. -1 bura 1'dir. -1 isə bura -3'dür. Bura -1'dirsə elədi 3 çıxılsın. Bura eləmişdi bizdə 6. Cavabımız oldu -3. Yəni mən olsam bunu biraz da sadələşdirmərəm də elə yerinə qoyaram burada hesablayarım. Amma sən bilərsən də. Seçim sənindir. Qərarı verən sənsən. Aha, 2 nəfər çıxdı dərsdən. Görüm kimlərdir onlar. Dedilər ki, sola. Bəs edir bugünlük. Aydınlık tapdıq. Deməli, məsələn, bu sualı hesablanması. İndi bunu iki cür hesaplayan şagirdlərimiz var. Bir, hasil kimi. Bu fərqin törəməsidir, törəmələr fərqidir. 3'ün törəməsi getdi 0'a, qaldı bu. Deməli, bizim sualımız qalıb bu. Ben burada 3x'i içeri salsaq daha rahat olar. Bəli. Gəl götürək x-i içəri salaq. Çünki hasilin törəməsini yazmayın. Məncə də içəri salıb yazmaq daha yaxşıdır. 3'ü saxlayaq, 3'ü ataq ümumiyyətlə çölə. Sabit ədədi çölə ata bilərik. Atdıq çölə 3'ü. Bu x-i gətirək salaq içəriyə. X-i salsaq kvadrata yüksətməliyik. Olacaq x-in kvadratı çıxılsın x üstündə 4. Bunun törəməsi lazımdır bizə. 3 vurulsun. Bizdə kök altında x-in törəməsi 1 bölünsün 2 dənə kökün altında x. Ona görə kök altında bunun törəməsi 1 bölünsün 2 dənə kökün altında x kvadrat çıx x üstü 4. Qutardı sizcə? Hayır 2x çıx. Bəli, içərdəkinin törəməsinə vurursun. Bunun törəməsi də 2x çıxılsın 4 gəlir qabağa bir vayda azalır. Ümid eləyək ki, oranı bir dəfəli yazdım, amma aydın oldu. İkilər gedəcək buradan. Qalacaq 2. Olacaq. İndi aşağıdan x-i çıxar. Yuxarıda qalacaq
3 qalıb burada. Buralar var. 2x çıxılsın. 6x kubu. Sadələşmə edirəm də uşaqlar. Yəni bu hissəsini sən də edə bilərsən, mən də edə bilərəm. X-ləri aparmışam. X-i çıxartdım, yuxarıdan apardım, qaldı bu. Bu sual aydındır. Bəli. Yaxşı, gəl gedək biraz fərqli tiplərə baxaq. A parametrinin hansı müsbət qiymətində funksiyanın törəməsi cüt funksiyadır. Deməli, törəməni tapırsan. Bu fərqdir, ayrı-ayrı törəmələr. 4-ün törəməsi 0-dır. A çıxılsın 5. A yoldaşlar, A çıx 5 sabit ədəddir. Çölə atırsınız. Attım çölə. Qaldı burada x kubunun törəməsi. 3x'in X kvadratı. kvadrat. Bu bir sabit ədəddir. Bunu çölə atırsınız. Qaldı burada x kvadratın törəməsi 2x. Altına yazıram. Bura nədir? Cütdür, təkdir. Cüt. Bu nədir? Təkdir. Tək. Baxın, nəyə əsasla dəyərləndirdim? Bu x-in kvadratıdır, cütdür. Bu isə x-dir, tək funksiyadır. Funksiyanın törəməsi cüt funksiyadır. Törəməni tapmışam. Bu törəmədir. Törəmənin cüt olması üçün tək getməlidir. 3 verək aya. A-ya 3 verərəm. Bəli. A-ya 3 versəm, tək gedəcək, qalacaq nə? Cüt qalacaq. Aydındır. Aha, davam ediş. Sırayla. Sonra burada görək fərqli sual nə var? Hə, bu sual illərdir topluda var. Hər zaman uşaqlar tərəfindən soruşulur. Ya biz də bunu hesablayacağıq. Gördüyün qədərilə bu nəyin törəməsidir? Nisbətdir də, görsənmi? Nisbətin törəmə düsturunu yazıram sənin üçün ki, U bölünsün V-nin törəməsi. U iştirik V çıxılsın V iştirik U bölünsün məxrəzdəkinin kvadratı. Beləliklə, y bərabərdir. Y üstü x plus 1 bölünsün 1 minus y üstü x'in törəməsinə ki, baxacaq. Onun törəməsinə baxacaq. Onda belə olacaq ki, birincinin törəməsi vurulsun ikinci. Çıxılsın məxrəzdə ikincinin törəməsi vurulsun birinci. Bölünsün məxrəzdəkinin kvadratı. Baxın, səbirli olursan və bir-bir hesablamağa başlayırsan. Qaydaya görə y üstü x'in törəməsi ilə y üstü x birin törəməsi sıfırdır. Bura oldu y üstü x vurulsun 1 çıx y üstü x. Aha. Birin törəməsi sıfırdır. Mənfi edəydi. Müsbət. Y üstü x'in törəməsi y üstü x oldu. Y üstü x plus 1. Burada da 1 minus y üstü x'in kvadratı. Bərabərdir. Y üstü x'i 1'ə vururam. Y üstündə x çıxılsın. Y üstü x'i y üstü x'ə vururam. Olur y üstündə 2x. Üstünə yensin. Y üstü x'i y üstü x'ə vururam. Y üstündə 2x. Üstünə yensin. Y üstü x'i 1'ə vururam. Y üstü x. Yəni təmkinli olursan, səbirli olursan və bir-bir belə gedirsən. Bunlar gedir. Olur 2 dənə y üstündə x
bölünsün 1 çıx y üstü x-in kvadratı. Və beləliklə x ln 2-yə yaxınlaşır. Gətirib x-ların yerinə ln 2 yapışdırırsan. Ln 2. Sən loqaritma keçmirsən. Loqaritmada bu qaydanı keçmirsən. A üstü loqaritma A əsasdan B. A-lar gedir. Bu elə nəyə bərabərdir? B-yə bərabərdir. Onda y üstü ln 2 nəyə bərabərdir? Elə y üstü bu loqaritma y əsasdan deməkdir də. Bura elə 2-yə bərabərdir. 2 vur 2. Buraya 2'ye beraberdir. 1 çıxılsın 2'nin kvadratı. Bu da edir 4. Müəllim, amma törəməni tapıb sadələşdirmədən də yerinə qoya bilərik də. Hə, sadələşdirmədən deyirsən, burada törəməni tapan kimi burada Bəli. yerini yazar. Bəli, bəli. Bəli, yaza bilərsən, sənin haqqın. Əsas məsələ törəməni tapıb, çünki deyir, törəməsinin buradakı qiymətini tapın. Uşaqlar bir dənə suala baxın, nə sual vermək istəyirsinizsə verin. Mən bir də törəməni alandan sonra x0 olur. Yox, yəni x yaza bilməz də, x burada var axı, bunun məcburi x1, x0 nəsə adlandırmalıdır. Bəli, bildim. O tərifdə deyir ki, törəmənin x0-dakı qiymətini hesablayın. Ona görə elə verin. Baxın uşaqlar, belə də ümumi belə burada 131 dənə sual var. Gəlin buna baxın. Cəmin törəməsi, törəmələr cəmi. 19-un törəməsini göndər sıfıra geçsin. Bu buradan ümumiyyətlə silim, yoxa çıxardım. Sildik geçsin özüşünə. Uşaqlar, bu 5'i atırsız çölə. Attız çölə. Qaldı burada. Kosinus kvadratı 3x minus 2. Səbirli olursan, səliqəli olursan. Kx-in törəməsi k-dir. Bunu bilirsən də. Məsələn, 5x-in törəməsi nə edir? 5 edir. 8x-in törəməsi nə edir? 8 edir. Bunu bildik. Aha. Bayaq sizə qayda verdim ki, qayda deyəndə ki, yenə də özün çıxarda bilərsən ki, kosinus kvadratı x-in törəməsi nə idi? Manfi sinus 2x. Mənfi sinus 2x idi. Kosinus kvadratı x-in törəməsi. Ha, xatırlayaq, sinus kvadratı x-in törəməsi nə idi? Sinus Sinus 2x. Ha, burada kosinus kvadratı 3x minus 2'nin törəməsi. Dərhal onu xatırlayırsan bunu. 5 vurulsun. Mənfisi qaldı burada. Mənfi sinus 2x. Yəni buradakı argument budur bax. Burada kosinus x idi. Oldu 2x. Burada 3x minus 2 idi. Olacaq 6x minus 4. Bir də vurursan içərdəkinin törəməsi. İçərdə nə yerləşir? 3x çıx 2. Onun törəməsi nə eləyir? 3. Ne yansın? Bax, içərdəkinin törəməsinə vurmağı unutmursan. Lazımdır evdə aboya, divara, hara istəyirsən yaz. Ya da ki, divarları yazma. Götür bir dənə vərəq ona yaz. Ki, az hardansa baxasın. Oldu. Mənfi 15 dənə sinus 6x minus 4 üstünə yansın k. Yazıb ki, bunun ən böyük qiyməti 22-yə bərabər. Ən böyük qiyməti tapanda biz nə edirdik? Mənfi 1 verəcəyik sinus olan yerə. Sinus olan yerə, məsələn buna bax. Buna bax. Y bərabərdir. Mənfi sinus x üstünə yansın 5. Bunun ən böyük qiyməti nəyə bərabərdir? De görək. 6-ya. 6'ya bərabər. Necə tapdıq? Biz sinus x-ə nə verirdik? Mənfi 1 verirdik. Məsələn, buna 1 versən, mənfi 4 edir. Amma mənfi 1 versən nə edəcək? 6 edir. Yəni, böyüyünü tapmaq istəyirəmsə buna nə verirəm? Mənfi 1. Mənfi 1. Mənfi 1 versəm olacaq 15 plus k bərabərdir 22'yə. K bərabər nəyə? 4'ə.
Mən 113-ə baxsaq olar burada. Aa, bu var. Bunu sizə sağlamışdım ki, olmadı ki. Funksiyanın törəməsinin x0 bərabərdir 2-də 1 nöqtəsindəki qiymətini hesablayır. Təzə əlavə olunan suallardandır və mən bunu sizə saxlamışdım, amma heç olmasa bir 2-3 dəqiqə düşünün. Ondan sonra mən izah edeyim. Kiminsə fikri varsa deyə bilər, dinləyərəm onu. Müəllim, orada x üstü mənfi 1, kök altda 2x üstü mənfi 2 kimi yazmaq olar. Hər birini. Necə dedəm? Bir də de. X üstü mənfi 1 ya da kök altda 2x üstü mənfi 2 kimi yazmaq olar hər biri. Olar. Olar. Sonra da silsilə ilə. Sonra da psixoloji səndə fikir yaranır. Silsilə ilə. Hərəsinə çevir. Amma burada var. Hərəsini ilə yazsaq, sonra həndəsi silsiləni tapa bilər. Bəli. Suala birinci baxanda bizim fikirləşəcəyimiz ki, tərsi kimi yazıb, sonra yəni ilkin bu fikirdir. İndi bunu həyata keçirmək lazımdır. Ola bilər ki, bu səhv fikir olsun. Ona da baxırsan da problem yoxdur. Deməli bax, sualı çıxardıram. 113-dən sonra. Səndə artıq sual barəsində bir fikir yaranır. Ən azından yol olaraq bilirsən ki, nə edəcəksən. Deməli, fx bərabərdir. Mənfi 1 böl x ya da ki, belə eləyək də, gəl. Mənfi x üstü mənfi 1. Ümumiyyətlə, 1 bölünsün v-nin törəməsi nəyə bərabərdir? Mənfi 1 bölünsün böl v kvadratı. Kvadrat. Mənfi 1 böl v kvadrat. Elə deyil. 1 böl x-in törəməsi nə idi? Mənfi 1 böl x kvadrat. Mənə demir, funksiyanın törəməsinin qiymətini tapın. Gəlkə bunun törəməsini tapalım. Mənfi 1 böl x-in törəməsi çıxılsın. 1 bölünsün 2x kvadratının törəməsi çıxılsın. 1 bölünsün 3x kubunun törəməsi. Nöqtələr. 1 bölünsün 9-dan x üstü 9-un törəməsi. Aha, mən bilirəm ki, mənfi 1 böl x-in törəməsi nə eləyir? 1 bölünsün x-in kvadratı, elə deyil? Bəli. Problem yoxdur ki. Problem yoxdur. Üstünə gəlinsin, bu da mənfi eləyəcək. Bunun törəməsi nə eləyəcək? 1 bölünsün 4 dənə x üstündə 4. Bir də nəyə vurmalısınız bunu? İçəridəki törəməsini. 2x kvadratın törəməsi nə eləyir? 4x. 4x. Bunun törəməsi nə eləyəcək? Mənfi edəcək 1. 1 bölünsün 3x kubunun nəyi aşağıda? Kvadrat. 9x üstündə 6. Yuxarıda nəyi? 9x kvadratı. 9x kvadrat. Üstünə gəlinsin nöqtələr. Burada nə olacaq deyə bilərsiniz buranı. Siz deyin, mən yazım. 81 x üstü 18. X üstü 18. 81 x üstü 8. 81 Hə. üstündə 8. Bilmirəm, yarışaq tutdu, yarışaq tutmadı məncə. Səbəbini bir daha deyim. Bir dənə deyim. Özüm rahat olum. Vicdan. 1 bölünsün. Bunun törəməsi. Baxın, 1 bölü x-in törəməsi mənfi 1 bölü x kvadrat. Bunun törəməsi eləyəcək. Mənfi
1 bölünsün aşağıdakinin kvadratı 81 x üstündə 18. Ha, bir də vurursak içəridəkinin törəməsi. 9x üstü 9-un törəməsinə vurursun. Ha, bu da eləyir 9 gəlir dəyir buna 81 x üstündə 8. Ha, bura kimi gəldim. Bura kimi gəldim. İndi bundan sonra baxaq görək nə baş verir. Sürətlə məxrəc ixtisar gedir. Sürətlə məxrəc hər dəfə ixtisar gedəndə qaldı burada 1 bölü x kvadrat üstünə gəlsin. Burada nə qalır? X kubunda 1. Burada nə qalır? X üstü 4 1. Üstünə gəlsin. Nöqtələr, nöqtələr. Burada nə qalır? X üstü 10 1. Ha, burada bizə bunu tapandan sonra bizə deyir yerinə törəməni tapıb yerinə 2-də 1 qoy. Əgər 2-də 1-ləri düzə geçsin də burada yerinə. 1 bölünsün. 2-də 1 qoysan bura eləyər 4-də 1. Bura eləyər 8-də 1. Bura eləyər 16-da 1. Bura eləyər dank. Gəldi bura. Bura nə eləyər dostum? 2 üstündə 10. 1024. Aha. 1024. 24'te 1. Onda bilirsiniz də 1'i 4'te 1'e böləndə nə eləyir? 4. 4. 1'i 8'de 1'e bölürsən 8. 1'i 16'da 1'e bölürsən 16. Dadank dadank gəldi bura 1024. Gəldim bura kimi. Doğru mu? Sen durma eləmək lazımdır. Ha, burada bal kimi düsturdu da. Öndəsiz. Bal kimi düsturdu. Bal kimi düsturu xatırlayırsan ki, həndəs silsilədə cəmin düsturu belə idi. B1 vurulsun, Q üstü n çıxılsın, 1 bölünsün, Q çıx 1. Ha, burada SN-i hesablamaq istəyirsənsə, B1 dediyimiz 4'tür. Q dediyimiz 2'ye vurula gedir də bu. 2'nin üstündə neçə element var burada? 10. 8. Onda nə olmaz? 8 9. Hə? Neçə var? 8. 8 dənə var. Hə? 8 dənə Dokuz necə dənə. tapdıq? 9 dənə eləyirəm. 9 dənə necə tapdıq? 2-dən 10-a qədər. Ondan Ay, iki, 2-dən 10'a qədər. 2'dən 10'a qədər desə əgər sonuncudan birincinin çıxdın, üstünə 1 gəldin. 9 dənədir burada. 2 üstündə 9 çıxılsın, 1 bölünsün, 2 çıx 1. Yəni 2 çıx 1. Ha, bura 1 elədi. 2 üstündə 9 nə qədər eləyir? Gözəl insan. 512. 5 son 2'dən 1 çıx. 5 son 510. 4'ü vur 5 son 1'ə. 2044. Ay yaşa. 2000 nə qədər? 44. Tutdum. Ha, bunun cavabına baxında biz səhv eləmiş ola bilərik. Hesablama səhvi. Ha, yol səhvi. Tamamilə doğrudur. Hesab səhvləri ola bilər. Aydındır müəllim, sağ olun. Uşaqlar, mövzumuz bununla bitti. Sadəcə sizə 131 sual. Ümid eləyək ki, bugün sizin üçün faydalı oldu dərsimiz. Törəmə olan dərsimizdə, yəni törəmə hissəsi. Faydalı oldu ki, törəməni hesablamağı bacaracaqsınız. Törəməni hesablamağı bacaracaqsınız. Məsələn, sadə bir dənə sual deyim. Y üstü, bunun açılışı necə olacaq, bunun törəməsi deyə bilərsiniz. Y üstü mənfi X çıxılsın 5. Olmadı ki. Yo, Elendi. Y üstü mənfi X çıxılsın Üstü mənfi X, 5. onun törəməsi. 5 elində. Y üstü mənfi X. Olmadı ki. Y üstü mənfi X-in törəməsi, Mənfi Y Y üstü üstü. mənfi X, bir də vur mənfi 1. Mənfi y üstü. 5 üstü x'in törəməsi. 5 üstü x elin 5. 55. Bax, bunu unutursunuz. Baba, bunu unutursunuz. Götür qoluna yaz, qoluna. İçəridəkinin törəməsinə vur. Sonra götür barmaqlarına yaz. Harasa yaz da. Ən xoşladığın nə var evdə? Mişqadan zaddan varsa onun üstünə yaz. İçəridəkinin törəməsinə vur.
Mənfi y üstündə mənfi x çıxılsın 5 üstündə x elə 1. İçəridəkinin törəməsinə vur. İçəridəkinin törəməsinə vur. Bax bunu unutmursan. Onu unutsan batdın uşaqlar. İçəridəkinin törəməsinə vurmadın. Batdın. Sadəcə buranı verirəm. Dostlar. İndi məsələn bizim deməli bizim sizinlə limitlərdə hesabladığımız suallar var idi. Məsələn, tutaq ki, buradan gəlsək, artıq bu sualları siz rahat eləməyi bacarmalısınız. Hansı qayda ilə? L'Hopital'la. L'Hopital. Bax, gətirib qoyduğun yerinə, əgər 0/0 alınsa, bu əmini xatırla. L'Hopital'dır. Pi bölgü qoysam yerinə. Pi bölgü qoysam yerinə nə olacaq? Sürət də 0 olacaq, məxrəz də 0 olacaq. Dərhal keçsən, L'Hopital bizə deyir ki, sürətin törəməsi bölünsün məxrəzin törəməsi. 5 kosinus x-in törəməsi Mənfi 5 mənfi 5 Bölünsün 4. x-in törəməsi 4. İndi gətir pi bölgünü qoy yerinə. Mənfi 5 böldü. Cavab oldu mənfi 1/25. Gördün mü? Çox bəsit getdi. Burada məsələn 0 alınmasa, amma yenə də törəməni tapsam düz cavab. Olmaz. 0 alınmasa bir L'Hopital deyir ki, sonsuzluq böl sonsuzluq. Bir də 0/0. Bu halda L'Hopital işləyir. Qalan hallarda işləmir. Onu hər dəfə yoxlamaq lazımdır. Bu o deməkdir ki, bütün limitləri L'Hopital'la hesablamaq olmaz. Bütün limitlər L'Hopital'la getməz. Yəni onu unut. Məsələn, burada nə qədər limit var isə sonsuzluq böl sonsuzluq 0/0 eləyə bilər. Məsələn, gəl bura bax. Demişdik ki, kökaltı ifadə gördün nəyə vur? Qoşmasına. Yaxşı, mən tutaq ki, qoşmasına vurmuram. Baxıram, görürəm. L'Hopital var, yoxsa yoxdur? 1/2 kök x. Məxrəc 0. Burada L'Hopital var. Sürət də 0, məxrəz də 0 edir. Onda törəmələr. Aşağının törəməsi nə edir? 1. Sürətin törəməsi nə edir? Kök adlı x-in törəməsi. 1/2 vur kök. İndi gətir qoy yerinə. Cavab nə elədi? 8'də 1. Rahatdırmı? Rahat. Bir var qoşmasına vurub orada. Canı ilə əlləşəcək. Limitin canı ilə əlləşəcək. Bir də var. Nə edirsən? Hesab edirsən, gəlir. Ümid eləyək ki, o da faydalıdır. Yaxşı. Bu nədir? Hə, bu düz xəttidir. İndi gəldik. Uşaqlar, ev tapşırığı verdim sizə. İndi gəldim sizin limit suallarınızdan müəyyən qədərinə baxaq. 4 nəfər yoxdur dərsdə. Çıxdılar. Dedilər ki, biz gedirik yatmağa. Limit suallarınızı. Qrupa yazmışsınız suallarınızı. Qrupdan götürürəm suallarınızdan. Biz bayaq neçədə qaldıq? 26-nı dedik deyəsən. Artıq bunları törəməklə. Baba, 26-nı bayaq nə dedim? Nətər dedimsə bilmirəm.
Törəmə ilə də dedim bayaq. 26 getdi. 32 vermisiniz. İndi hansını görməsəm inşallah deyərsiniz. Bax. Bax, buranı kəsirsən birbaşa. Bura bizdə limit x yaxınlaşır deyəcəksən ki, müəllim, orada x yaxınlaşırdı 0 idi. Sinus ax bölünsün sinus bx. Bunun cavabı nə idi? A bölünsün b. Bəli, 0 qoyanda burada nə olurdu? Sürət də 0, məxrəc də 0 olurdu. Bəli, bunun cavabı A bölü B-yə bərabər olur. Burada pi qoysam yerinə. Pi qoysam yerinə. Alınmır. Yəni buna mən durub nə yaza bilmərəm? 2də 1 yaza bilmərəm, elə deyil. 2də 1 yazmıram. Lap yaxşı. Gətirib yerinə yazanda pi-ni gətirib yerinə yazıram. Pi-ni yerinə yazanda görürəm ki 3 dənə sinus pi bölü 2, burada 4 dənə sinus pi. Məxrəc sıfırdır, yazmaq olmur yerinə. Yazmaq olmadığına görə heç nəsiz keçirsən nəyə? Ən gözəli. Törəmə də eləyə bilməzsən. Orada sinus x-i 2 sinus x bölü 2, kosinus x bölü 2. Zəif. Ən məntiqlisi olur. Törəmə də eləyə bilməzsən, elə deyil. L'hopital da getməz bura. L'hopital niyə getməz? Sürət də. Çünki sürət 1 eləyir. Dostumuz demişkən, yarım argumentdən istifadə eləyək də. Bunu yazaq sinus x bölü 2, vurulsun kosinus x bölü 2. Ha, buradan sinus x bölü 2'lər getdi. Orada 8 olmalıdır 4-ün yerinə. Güzel. 8 olmalıdır. Mən bayaq 1 bölü 2 almışdıq və onu 4-də 3-ə vuranda 8-də 3 eləmir. Bəli. Onu eləyə götürməyimi ixtiyarım yoxdur mənim. Kosinus pi bölü 2. Ha, burada mən niyə 2 düzgün yaddan oldu? çıxdı orada. Harada yaddan çıxdı? 2 sinus x bölü 2, kosinus x bölü 2. Ha, bizcə də yox. Bir dənə sinus 2-də 1 x. Lap yaxşı oldu. 8-də və sinus x bölü 2, kosinus x bölü 2. Düzdür mü? Sinus x bölü 2'lər getdi. Burada oldu 8'də 3, kosinus x bölü 2. İndi yenə qoya bilmərəm axı yerinə. Bunun cavabı nə eləmiş olacaq? Fikir ver. Bunu mən neyin deyirəm? Hə? Sonsuzluq olur. Bəli. Ədəd bölünsün. Baba, x-in yerinə pi qoyuram. Pi qoysam nə olur? 3 bölünsün 8 dənə kosinus. Sadələşdirdim də. Bundan o tərəfə daha sadələşdirmə yoxdur. Ha? Bundan o tərəfə nə edəcəksən? Heç nə. Kosinus pi qoysan yerinə. Pi bölü 2 90. Kosinus 90'da nə alır? 0. İndi sən 0 kimi düşünmə də bunu. Sən bunu düşün. Sən bunu düşün. Sıfırdan 0, 0, 0, 0, 0, sıfıra sonsuz yakın bir şey düşün. 3'ü 0'dan 0, 0, 0, 0 milyardda 1'e bölsen ne alacaksan? Müsbət ədəd. Sonsuzluq alacaqsan. Elə deyil. Cavab nə yazacaqsan bura? Sonsuzluq. Sonsuzluq. Cavab yazacaqsan sonsuzluq. Mən sonsuzluq nə zaman yaza bilirik? İndi yaxınlaşma x yaxınlaşır pi-yə. Məsələn, belə deyək sənə. Kosinus pi alsaydı, necə deyim sənə? Mənfi sonsuzluğu nəzərən yazılardın. Sən baxırsan ki, yaxınlaşma cavab mənfi 1 olsa da, məsələn, bura bax, bir var kosinus 180 dərəcədə. İndi sual çıxacaq qabağınıza görsədərik. Fikrimi nəsə sözlə yaxşı izah eləmədim. İndi sual çıxacaq görsədərik. Ya da sual tərtib eləyərəm, düşünün. Mən dimdik olunur bu sonsuzluq, mənfi sonsuzluq. Dimin suallarının arasında görməmişəm. Bunlar biraz güvəndə
Araz yayınları da bu köhnə Araz yayınları. Onlar türklərdən güvəndə olan suallar hamısı türklərdən kopya suallardır. Onlardan götürüblər. Ona görə biraz uyğunsuzluq gəlir. Biz dimin sistemi ilə gedirik. Bunlar biraz qırağa çıxırlar. Limit axı çox geniş mövzudur. Həddindən artıq geniş mövzudur. Biz onun müəyyən qədərini öyrənirik. Orta məktəb Din səviyyəsində. də özü kənara çıxır. Bu şeydən biraz qırağadır. Yəni mənim sizə öyrətdiyim şeylərdən axı bir balaca qıraq şeylərdən var. Sonra görüm nəyi vermişsiniz? 32-ni vermişsiniz. 35-i vermişsiniz. 1 bölünsün ln x çıxılsın x bölünsün ln x. Düzdür, gərək törəməni işləyib sonra buranı verərdim. Elə daha yaxşı olardı. 1 qoysan yerinə x bölünsün ln x. Ora 1'dir onsuz da. Və buranın cavabı 1'dir. Limit yox, baxaq görə 1'dir yoxsa yox. 0'a yaxın. X yaxınlaşır 1'ə. X yaxınlaşır 1'ə. Deməli, x bölünsün ln x. Bax, x 1'ə yaxınlaşır deyə bura 1'dir. X 1'ə yaxınlaşır deyə bura ln 1. ln 1 nə deməkdir? ln 1 nə deməkdir uşaqlar? 0. Əsasdan bir. Y'nin üstündə nə 1 eləyər? 0. Burası 0 demək. 1 böl 0 deməkdir bu. Alınmadı. ln x limit x yaxınlaşır 1'ə. Hə, görkəm limitə gəlir bu. ln x yuxarıda 1 minus x. X'in bir qiymətini qoy yerinə. Bir qiymətini yerinə qoysan 1 çıx 1 bölünsün ln 1. Yuxarıda 0, aşağıda 0. Bunun cavabı 1. Niyəsini istəyirsən, cəza eləyim sənə. Bax, bir dənə məntiqi tut burada. Söhbət nədən gedir? Limit x yaxınlaşır 0'a. Görkəm limit hansı qeyri-müəyyən halı araşdırır? Bunun cavabını 1 götürmüşük. Düzdürmü? Bax, x 0'a yaxınlaşır. 0'a yaxınlaşır. Gətirib qoydun bura. Burada qoydun yerinə. Bunu qəbul elədin 1. İndi sualın belə versiyasında yenə də 1 qəbul eləyəcəksən. Y üstü x çıxılsın. Bax, bundan biz çox istifadə eləmirik. Amma riyaziyyatda var. Y üstü x çıxılsın 1 bölünsün. Nə idi bu? 0 qoyanda. Y üstündə x. Y üstü x çıxılsın 1 bölünsün y üstündə x. Bura bax. X'in yerinə 0 qoysan sürət nə eləyər? 0 aşağı 1. Yox, aşağı 1. Bilmiyorum. Onda səhv yazdım. Y üstü x çıxılsın 1. Bizə 0 böl 0 al lazımdır. Aşağıya nə yazmalıydım? Buradakı kimi də elə düzəltməliyəm ki, bunun görkəm limit kimi. Və buradakı kimi x-ə 1 verdim. Fikir ver. X-ə 1 verdim. 1 çıx x bölünsün ln x. Sürətdə 1 qoy. 0. Aşağıda da ln 1. Bu da 0. Cavabı 1 götürəcəksən. İndi tutaq ki, sən deyirsən ki, müəllim, mən bunu qəbul eləmirəm. Heç belə bir şeydə istəmirəm qəbul eləyəm. Problem yoxdur. Bütün bunları hamısını çıxarda bilərsən. Görkəmli şeylə, L'Hopital'la çıxarda bilərsən. Zaten çıxarışları L'Hopital'dadır bunların. İsbatları L'Hopital'dadır. Və 1 qoysan yerinə sürət 0, məxrəz 0. Sürətin törəməsi bölünsün məxrəzin törəməsi yaz getsin. Birincinin törəməsi 0, x-in törəməsi 1. ln x-in törəməsi nədir? 1 bölü x. A 1 bölü x. Burada cavab x x gəldi. olur. O da O da Nə mənfi. oldu? Mənfi 1 olacaq. Heç mən Bəli. bayağı düzgün çıxartmamışım, yaxınlaşmaya baxmamışam. Mənfi 1. Nedir? Hayır. Bunların Aydın da bunların isbatı hamısı L'Hopital'landı. O görkəmlilərdən də sinus x bölünsün x-i də L'Hopital'la götürə bilərsən. Məsələn, bax, limit x yaxınlaşır 0'a. Sinus x bölünsün x. Biz buna niyə 1 dedik? L'Hopital'a bax.
Görək bu L'Hopitaldan çıxır bu. Bu bizə verilir əslində. Bizə deyilmir bunu isbat edeyim. Biz bundan başqalarını isbat eləməliyik bunun vasitəsilə. Görək bunu L'Hopital ödəyir, ödəmir. Sinus x-in törəməsi kosinus x, x-in də törəməsi 1. Ödəyir də onsuz da. 0 qoysam bilməm, aydın diyorsun. Aydındır müəllim. Yəni L'Hopitalda öyrəndinsə, sənin limitdə saxlayacaq bir dənə də sual olmalı deyil. Əsas məsələ L'Hopitalda öyrəndinsə və sağ. Sonra görün nəyə vermişsiniz. Otuz. Hani 30. Gözəl buradadır mı? Hı. Gözəl bizi tərk edib gelib, atıq bizi. Gözəlin sualı ilə 30. 32'ye baxdım mən. Sonra 35'e baxdım. Nəyə baxdım? 35'e baxdım. Sonra 50 yazıbsınız. 50 yazıbsınız. 50 hanı? Çox uzağa gedibsiz. Bura gəlibsiz. Limit x yaxınlaşır. Axı mən bunlara demişdim sizə ayrı-ayrı yazın. Sinus 2'də 1x. Sinus 2'də 1x. Bu bizim toplunu əhatə edir. 3x'in kvadratı 3x vur x. Kəsin, yazın geçsin. Buranın cavabı 2'də 1. Buranın cavabı 2'də 1. Bir de aşağıda 3 var. Cavab nə eləyəcək? 12'də 1. Əllinci suallar uşaqlar. Razı deyilsiniz, cavab belə verilməyib. Bir neçə uşaq qeyd edib, ona görə deyirəm. Aydındır müəllim. 50, 52. İbad sənin sualında, İbad buradasan. Yəni müəllim. 1 çıxılsın kosinus px bölünsün 3x'in kvadratı. Bax bunun dərhal törəmə nə yaz yesindədir. Daha oynamayaq. Sıfırı qoydun yerinə, gördün sürətlə 0, məxrəclə 0. Sürətin törəməsi böl məxrəcin törəməsi. Ən gözəl qayda. Birin törəməsi 0'dır. Kosinus px'in törəməsi nədir İbad? Müəllim, burada kosinus da mənfi sinus x-idir. Burada olar plus sinus x. Onu da px-ə vuracam da. P-yə vuraram bir də. Bəli. Kosinus px'in törəməsi mənfi sinus px. Bir də içəridəkinin törəməsinə, yəni px'in törəməsinə p-yə vurursun. Olur p sinus px bölünsün 3x'in kvadratının törəməsinə bilirsən ki 6x. 6. İndi x'in yerinə gətirib 0 yazırsan. Aha, gördün ki 0 yazma olmur İbad yerinə. 0 yazma olmur. Keçirsən yenə L'Hopital edirsən. Gördün ki 0 yazdın yenə sürət də 0, məxrəc də 0. İkinci dəfə L'Hopital. Bu dəfə 6x'in törəməsi 6. Pi-ni atdın çölə. Sinus px'in törəməsi nə eləyir? Kosinus px vurulsun p. Bəli, kosinus px. İndi x 0'a yaxınlaşır. Gətirib x'in yenə 0 yazsan. 1 Kosinus edir oradan. bir P alır. kvadrat bölü 6. Pi kvadrat. Doğru. Yəni neçə dəfə 0 böl 0 alınsa da fərqi yoxdur. Sən nə edə bilərsən? L'Hopital'ı tətbiq edə bilərsən. L'Hopital görürsünüzmü bizim işimizi nə qədər sadələşdirir? Bəli müəllim. Bəli. Amma bunu sən qayda ilə də yaza bilərdin əslində. Biraz trigonometriya. 1 çıx kosinus px'in yerinə sizcə nə yazacağam ay uşaqlar? 2 sinus kvadratı
Pi bölü x. 2x bölü 2. Ay yaşa. Qardı getdi. Yəni xoş Mən bu verdi. ağlıma gəlmədi o zaman ona görə. Hə? Bu ağlıma gəlmədi müəllim ona görə. Bəli, bəli. Problem yoxdur da. İndi hansı şagirdin ağlına nə gəlsə. Vəssalam, qardı getdi. Və sonra deməli siz nəyi vermişdiniz? 52 idi bu. 52, 59 verirsiniz. Sizcə 1 çıx kosinus 5 x 5'te 1 x'in yerinə nə yaza bilərəm yuxarıya? 2 sinüs kvadratı x bölü 10. Ay sağ ol. Amma o sizi yorursa əgər, o sizi yorursa, məsələn, mənim xoşuma gəlir o, amma sən xoşuna gəlmir də. Neyini bilərik? Əsas faktor burada sənsən də, mən deyiləm. 2 dənə sinus 10'da 1x, vur sinus 10'da 1x, bölünsün x'in kvadratı, x vur x. Bura 10'da 1, bura 10'da 1, bir də vurdun 2'ye 50'də 1. Ha, burada əsas Görəm. faktor sənsən. 2 dəfə l'hopital eləyib də tapmalı. Bəli. Keçirsən 0 qoysan yerinə. Ha, gördün ki, sürət də 0, məxrəc də 0. Keçirsən l'hospitala. Əgər törəməni düzgün hesablaya bilirsənsə, l'hospital qaydasına keçirsən. Birin törəməsi zaten 0'dır. Kosinus 5'də 1 x'in törəməsi nə edir? 5'də 1 sinus x bölü 5. 5'də 1 sinus 5'də 1 x. Bəli. X kvadratın törəməsi də 2x. İndi x'in 0 qiymətini gətirib yerinə yazsın. Görsən ki, yenə də sürət də 0, məxrəc də 0. Yenə l'hospital. 2x'in törəməsi 2. 5'də 1'i attın çölə. Sinus 5'də 1 x'in törəməsi nə edir? 5'də 1 kosinus 1 bölü. 5'də 1 Kosinus. kosinus 5'də 1. Evet. Ayın x'in yerinə 0 qoy. Bura getdi öz işinə. Cavab elədi 50'də 1. Aydındır müəllim. Səbinə sualın yoxsa bəli çıxa bilərsən. Mən 43 var idi məndə arxada. 43 var idi şimdi baxın. Sağ olun mənim. Sağ olun, sağ olun. Y üstü 2x çıxılsın, y üstü mənfi x. Bölünsün sinus x. X'in 0 qiymətini yerinə yazsan, sürət də 0, məxrəc də 0, keçəcəksən törəməyə. Fərqin törəməsi törəmələr fərqi. Bölünsün sinus x'in törəməsi də kosinus x. Y üstü 2x'in törəməsi nə edir uşaqlar? 2 y üstü 2. 2. 2 dənə y üstündə 2x. Y üstü mənfi x'in törəməsi nə edir? Mənfi y8. Y üstü mənfi x. Deməli bölünsün kosinus x. İndi gətirib yerinə yazaq 0. 2 dənə y üstündə 0. Üstünə gəlsin. Y üstündə 0 bölünsün kosinus 0. Cavab nə elədi? 3. Qaldı 7. %74 də var idi mən. Daha baxırıq, baxırıq. Limit x yaxınlaşır pi bölü 2'ye. Bu sinus x bölünsün kosinus x'dir. Qalxdı yuxarıya. 1 bölü pi bölü 2'ni yerinə yazsın. Sürət 0. Sürət 0. Məxrəc isə nə eləyər? 1. 0'ı 1'ə böldün. Nə elədi?
0. Bu. Ha, bəli, bu. Müəllim 70-ci sualda var. 60. Bu 70 burada deyəsən. Hə. X-in mənfi bir qiymətini qoysan yerinə. 1 plus sürətlə 0, məxrəclə 0. Nəyə keçərsən? Necə? Bunun altındası da 70. Qruplara ayıraq da sürəti. Yaxşı, bunun altındakı bunu deyirsən. Gəl baxaq. X-in bir qiymətini qoysan yerinə, gör nə baş verəcək? Sürətlə 0 eləyəcək, məxrəclə 0 eləyəcək. Sürətin törəməsi bölünsün məxrəcin törəməsi. Sürətin törəməsi, fərqin törəməsi, törəmələr fərqi. Limit x yaxınlaşır 1-ə. Kök altda x plus 3-ün törəməsi nədir? 1 bölü 2 2 kök altı plus 3. Bir də içəridəkinin törəməsinə vursan, içəridəkinin törəməsi zaten 1. Sıxılsın. Bəs bunun törəməsi nədir? 1 bölünsün 2 kök altında 3x plus 1. Elə bu. Sürət göstərək. Bir də 3. Bir də vurulsun 3. Bölünsün. Aşağıdakının törəməsi. 2x minus 3. 2'nin törəməsi 0. 2x minus 3. İndi x'in bir qiymətini qoyursan yerinə. 1 qoysan yerinə nə olacaq? 1 bölünsün. 1 qoysan yerinə. Bura eləyəcək. 4'də 1 çıxılsın. 1 qoysan yerinə. 4'də 3 bölünsün. Mənfi 1. Mənfi 4'də 2 ya. Belə bir şey. 0,5. Aydın da. Bəli müəllim, çox sağ olun. Mən 85 də var idi mən. 83. 83'e baxın. X yaxınlaşır sonsuzluğa. X yaxınlaşır sonsuzluğa. Sonsuzluğa yaxınlaşsa böyüyü saxlayırsan da. Böyüyü saxlasan buradan nəyə atacaq? İçindən 2 kök altı çıxır. Gedir. Limit. X yaxınlaşır sonsuzluğa. Düzdürmü? 3-cü dərəcədən x. Bunu 6-cı dərəcədən gətirirsən nəyə? X-in kvadratı olur. Bunu 6-cı dərəcədən gətirirsən nə olur? X-in kubu olur. Olur 6-cı dərəcədən x-in kvadratı bölünsün x-in kubu. 6-cı dərəcədən 1 bölü x. X sonsuzluğa yaxınlaşsa ədəd bölünsün sonsuzluq nə deməkdir bu? 0. Bəli. Dünya sənin sualın. Bəli müəllim, başa düşdüm. Sonra neçə idi? 85 var idi mən. 85. Ya trigonometrik sadələşmələrlə getməlisən. Ya da 0 qoysan yerinə. Gör nə olur? Sürət də 0. Məxrəc də 0. Onda törəmələr. Törəmə keçdi yaxı. Daha sürətli olmaq üçün törəmə ilə yaz geçsin. 1'in törəməsi 0. 1'in törəməsi 0. Kosinus x'in törəməsi mənfi sinus x. 2'ni attın çölə. 2 dənə kosinus x. Kosinus 2x'in törəməsi nə eləyir? 2 sinus 2x. Mənfi 2 sinus 2x. Sinus 2x'in törəməsi nə eləyir? 2 kosinus 2x. 2 kosinus 2x. X yaxınlaşır 0'a. 0 qoy yerinə. 0 qoysan yerinə. Sinus 0'da 0 alır. Kosinus 0'da 1 alır. Oldu mənfi 2. Sinus 0'da 0 alır. Kosinus 0'da 1 alır. Oldu 2. Cavab oldu mənfi 1. Səksən doqquz. Bu da ya trigonometrik sadələşmə edirsən. Ya da ki, pi bölü 2 qoysan yerinə
Gördün ki, sürət də 0, məxrəc də 0. Keç sürətin törəməsi bölünsün məxrəcin törəməsi. 1-in törəməsi 0-dır. Sinus x-in törəməsi nə eləyir? Kosinus x. 1-in törəməsi 0-dır. Kosinus 2x-in törəməsi nə eləyir? Sinus x. 2x. Pi bölü 2 qoysan yerinə. Qoya bilməzsən, sürət də 0 eləyir, məxrəc də 0 eləyir. Yenə sürətin törəməsi bölünsün məxrəcin törəməsi. Bura mənfi sinus x elədi. Bura elədi mənfi 2 dənə. 2-ni atdın çölə. Sinus 2x-in törəməsi nə eləyir abalar? 2 dənə. Kosinus. X. Mənfilər getdi. İndi gətir pi bölü 2-ni qoy yerinə. Gör nə baş verir. Olur sinus pi bölü 2 bölünsün. 4 dənə kosinus. 2 vurulsun pi bölü 2 eləyir pi. Sürət 1. Burada mənfi 4, mənfi 4-də 1. Törəməni keçəndən sonra sırahatlaşdı uşaqlar. Doksan. Bu sinus kvadratı x'i buradan sil. Sinus x vur sinus x kimi yaz. Buranı kəsirsən 1. Bu birisi tərəfi kəsirsən bura nə eləyir? 2. Aydındır. Bunu 90'da saxlayaq uşaqlar. Yadınızda qalsın. Çünki uşaqların yarısı da çıxıb dərsə. Hamı yatmaq istəyir. Yataq. Gedəniz xeyrə. Sağ Sağ olun. olun. Görüşürüz. Sağ olun müəllim. Sağ olun inşallah.